Təlim məşq uçuşları keçirən zaman qəzaya uğrayan hərbi hava qüvvələrinin MiQ-29 təyyarəsinin pilotu polkovnik leytenant Rəşad Atakişiyev ilə silahlı qüvvələrin təlim və tədris mərkəzində vida mərasimi keçirilib. Tədris mərkəzində keçirilən vida mərasimi jurnalistlər üçün qapalı olub. Mərasim bitdikdən sonra polkovnik leytenant Rəşad Atakişiyevin nəşi dəfn olunması üçün 2-ci fəxri xiyabana yola salınıb. Dəfində mərhumun yaxınları, ailə üzvləri, Müdafiə Nazirliyinin rəhbərliyi və şəxsi heyət iştirak edib. Onun məğrurluğu, şücaəti bizi əmin edirdi ki, Rəşad sağ-salamat evinə, evlatlarının yanına qayıdacaq. Təəssüf ki, arzumuz baş tutmadı. Bu fikirləri jurnalistlər açıqlamasında Rəşad Atakişiyevin həyat yoldaşı Könül Hüseynova bildirib. Çox ağır bir günlər keçirdik bu günlər ərzində. Onun məğrurluğu, şücaətliyi bizə güvən verirdi ki, Rəşad sağ-salamat evinə, övladlarının yanına qayıdacaq. Çox təəssüf edirik ki, bu arzumuz, bu xəyallarımız baş tutmadı. Mərd, vətənini sevən, gözəl qəlbli, təmiz pak hisslərlə yaşayan bir insan idi mənim həyat yoldaşım. O iki gül balası da onun adını layiqincə davam etdirəcək və ölkəmizə layiqli vətənpərvər bir övlad kimi yetişəcəklər. Rəşad Atakişiyev peşəkar pilot idi. Qəzaların böyük əksəriyyəti pilotlar katapult edir. Rəşadın qəzaya uğradığı təyyarə ilə radar və radio əlaqə eyni vaxtda kəsilib. Əlaqə kəsilən kimi də təyyarənin dənizə doğru yönəldiyi təsdiq edilib. Hər şeyi aparılan araşdırmaların nəticəsi söyləyəcək. Bu fikirləri jurnalistlər açıqlamasında politoloq, mərhum hərbiçimizin qaynatası Qabil Hüseynli bildirib. Azərbaycanda ən peşəkar pilotlardan biri və yaxud birincisi idi. Özünün mütaliə səviyyəsinə görə, dünya görüşünə görə isə onunla tay ola biləcək mən ikinci bir adam görməmişəm. Dəfindən pilotun böyüyü boyu başa çatdığı, təhsil aldığı Şəmkir rayonundan da müəllimlər, dost tanışları iştirak edirdi. Həm Şəmkirin, həm Samuğun evladı idi o. Çünki Samuqda doğulmuşdu, Şəmkir məktəbində təhsil almışdı. Hamımızın fəxri idi, hamımızın şərəfi idi. Hamımız onun üçün fəxr edirik. Allah rəhmət eləsin bütün şəhidlərə. Xatırladaq ki, ilun 24-də saat 22 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları keçirən hərbi hava qüvvələrinin MiQ-29 təyyarəsi ilə qəflətən rabitə əlaqəsi kəsilib və aviasiya vasitəsi radardan çıxıb. İlkin ehtimala görə aviasiya qəzası nəticəsində hərbi təyyarə Xəzər dənizinə düşüb.